Salam dostlar, hoş gördük hər birinizi. Bugün artıq məntiqin 6-cı dərsindəyik. Biz keçən dərsdə məntiqdə sözlərə aid ölkə haqqında danışdıq. Bugünkü dərsimiz isə predmet, məfhum və onların ümumi və fərqli olması haqqında danışacağıq. Məfhum nədir? Məfhum insan zehnində olan enigmalara, təsvirlərə məfhum deyilir. Yəni, insan xarici aləmlə kontakta girdikdə obyektiv aləmdə olan varlıqların enigması təsvir insan zeynində əks olunur və insan xarici aləmlə əlaqəni kəsdikdə belə həmən enigmalar təsvirlər insan zeynində qalır və biz və buna məfhum deyilir. Predmet nədir? Predmet də həm insan zeynində olan məfhumların obyektiv aləmdə olan varlığına predmet deyilir. Yəni, misal normalı izah edin. Yəni, xarici aləmdə olan günəşin enigması təsviri insan zeynində olarsa buna məfhum deyilir. Xarici aləmdə olan varlığına isə predmet deyilir. Bir neçə növbədən diqqətinizi çatdırmaq istəyirəm ki, bəzi məfhumlar vardır ki, onların predmeti xarici aləmdə mövcuddur. Məsələn, insan, günəş, ay və s. kimi. Bəzi məfhumlar da var ki, xarici aləmdə onların predmeti yoxdur. Onların məfhumu da, predmeti də yalnız zeyindədir. Məsələn, məfhum anlayışı kimi. Məfhum anlayışının məfhumu da zeyindədir, onun predmetləri də zeyindədir. Sonra, bəzi məfhumlar da vardır ki, onların predmeti xarici aləmdə yoxdur və onlar yoxluqdan ibarətdir. Yəni, Allahın şəriki kimi və yaxud yoxluq anlayışı kimi bunlar yoxluqdan ibarətdir. Xarici aləmdə də predmeti yoxdur. İndi isə yetişdiyi bura məfhumlara diqqət etdikdə biz görəcəyik ki, bəzi məfhumlar ümumidir, bəziləri də fərqlidir. Məsələn, Bakı məfhumu ilə paytaxt məfhumunu müqayisə etdikdə biz görəcəyik ki, paytaxt məfhumu ümumidir, amma Bakı məfhumu fərqlidir. Yəni, Bakı təkcə Bakı şəhərinə şamil olur, paytaxt isə həm Bakı şəhərində Bakının paytaxt olmasına şamil olur və başqa ölkələrin də paytaxtına şamil olur. Odur ki, paytaxt ümumi məfhumdur, Bakı isə fərdi məfhumdur. Bizə məlum oldu ki, məfhumların bəzisi fərdidir, bəzisi ümumi. Fərdi, yəni birdən artıq predmeti əks etdirə bilməyən məfhuma fərdi məfhum deyilir. Ümumi də, yəni birdən çox məfhumu əks etdirə bilən məfhuma ümumi məfhum deyilir. Bunu fərdi məfhuma misal olaraq, məsələn, Bakı, Kəbə evi və s. Sokrat və s. Bir dənə Sokrat, yəni bir şəxsin şamil olur. Yəni, daha dəqiq desək, Bakı məfhumu kimi, Kəbə evi kimi bir dənə yeri şamil olur. Ümumi məfhuma misal olaraq deyə bilər ki, insan, canlı və s. kimi. İndi biz məntiqdə ümumi və fərdi məfhum terminlərindən əlavə xüsusi məfhum termini də vardır. Xüsusi məfhum termini, yəni iki məfhumun bir-birinə müqayisə edilərkən əmələ gələn məfhuma xüsusi məfhum deyilir. Məsələn, iki məfhum bir-birinə müqayisə olunarsa və biri digərinin həcmcə kiçik olarsa, o kiçik olan məfhuma xüsusi məfhum deyilir. Məsələn, insan canlı məfhumu ilə müqayisə olunarsa, canlı məfhumu insanla müqayisə olunarsa, insan burada xüsusi məfhum adlanır. Yəni, canlı məfhumu həm insana şamil olur, həm digər varlıqlara şamil ola bilir. Odur ki, insan məfhumu burada xüsusi məfhum adlanır. Dostlar, bugünkü dərsimiz bu qədər. Gələn dərslərdə görüşmək ümidi ilə Allah amanında.